Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu mineral gübrələrdir. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin başlayaq qida elementlərindən. Aydınlaşdıraq ki, bu qida elementləri nə olan məsələlərdir. İlk öncə qeyd eləyək ki, bitkilərin normal inkişafı üçün lazım olan elementlərə qida elementləri deyirik. Yəni, bu o kimyəvi elementlərdir ki, onlar olmayanda bitki yaşaya bilmir. Məsəl üçün, bitki tələb eləmir Wolfram. Wolfram olmasa ölərəm demir. Ya da cürbəcür elementlər var cədvəlin aşağı hissəsində. Amma bəzi elementlər var ki, onlar olmasa həqiqətən də bitki inkişaf eləyə bilmir. Məhz həmin o elementlərə biz deyirik qida elementləri. Qeyd edək ki, bu elementlər özləri də öz aralarında 3 qrupa bölünürlər. Fikir verin. Makro elementlər, mikro elementlər, bir də ultra mikro elementlər. Bu ultra mikro elementlər hələ də müzakirə mövzusudur. Yəni, çox belə müəyyənləşdirilməyib ki, hansı elementlər ultra mikro elementlərdir və onların doğrudan mı bitkiyə ehtiyacı, bitkinin onlara ehtiyacı var ya yox. Amma mikro və makro elementlər aydındır. Yəni, bitkiyə çoxlu miqdarda lazım olan elementlər makro elementlərdir, nisbətən az miqdarda. Amma həqiqətən də lazım olan elementlərə mikro elementlər deyilik. Ultra mikro elementlər dediyimiz kimi çox cüzi miqdarda, bütün bitkilərə də yox. Yəni, bunu başdan deyək. İndi isə gəlin bu şəkilə də baxın. Arada bitkiləri böyütmək üçün onlara nə veririk? Gübrə veririk təbii ki. Bu gübrələrin təsnifatında biz onları detalları ilə danışacaq. Amma bizə indi bu lazımdır. Tərkibində qida elementi saxlayan birləşmələr gübrə adlanır. Deməli, biz hər daşa, torpağa, qayaya gübrə deyə bilmirik. Qida elementi dedik eləmi? Bu qida elementlərini tərkibində saxlayan birləşmələrə gübrələr deyirik. Bunu bilmək lazımdır. Və bir də qeyd edək ki, həmin o gübrələrdə qida elementi bitkinin mənimsəyə biləcəyi formada olmalıdır. Çünki mənimsəyə bilməyəcəyi formadadırsa, yenə də ona da gübrə deyə bilmirik. Və əsas qida elementlərimiz var bizim azot, fosfor və kalium. Bunları yadda saxlayın. Yadda saxlayın ki, azot, fosfor və kaliuma deyirik əsas qida elementləri. Niyə onları əsas qida elementləri deyirik? Çünki azot bitkinin yaşıl kütləsinin əmələ gəlməsi üçün, yəni yaşıl kütlənin inkişafı üçün, fosfor reproduktiv orqanlarının inkişafı üçün, yəni çiçəkdir, gövdədir, meyvədir, bu kimi orqanların inkişafı üçün fosfor lazımdır. Və kalium nə üçün lazımdır? Kalium ehtiyat qida maddələrinin toplanması üçün. Yəni, əgər bu bitki yeraltı kök yumurları əmələ gətirəcəksə, bunun üçün də kalium mütləq onun ehtiyacıdır. Davam edək. İndi isə gəlin gübrələri təsnif edək. Bəli, bu şəkil elə belə qoyulmayıb. Bura maya halda olan gübrələrimiz də var. İndi onlardan da danışacaq biz. İlk öncə gübrələr belə bir təsnifata aid edilir, yəni aparılır. Gübrələri ilk öncə qida elementinə görə bölürük 3 yerə. Azotlu gübrələr, fosforlu gübrələr, kaliumlu gübrələr. Qeyd edeyim ki, son zamanlar bu təsnifat demək olar ki, bazarda mahiyyətini itirir. Çünki gübrə firmaları elə gübrələr təklif edir ki, içində həm azot, həm fosfor, həm kalium olur. Amma ümumiyyətlə, yəni belə bir təsnifat mövcuddur. Tərkibinə görə isə gübrələri bölürük sadə gübrələrə, bir də kompleks gübrələrə. Sadə gübrələr nədir? Qeyd edək. Yalnız bir qida elementi saxlayan gübrəyə sadə gübrə deyirəm. Yəni, gübrənin içində tutaq ki, yalnız azot var, yalnız fosfor var ya da yalnız kalium varsa, bu olur sadə gübrə. Kompleks gübrə necə olur? İçində bu qida elementlərindən bir neçəsi olur. Və bu zaman kompleks gübrələr özdə bölünür iki yerə. Mürəkkəb gübrələr, qarışıq gübrələr. Bu nə deməkdir? Əgər tutaq ki, azotla fosfor gübrə içərisində bir molekulun içindədirlərsə, yəni, eyni bir molekulun içində həm azot atomu, həm fosfor atomu varsa, bu zaman bu kompleks gübrə mürəkkəb bir kompleks gübrədir. Bunu qeyd edək. Əgər azotla fosfor ayrı-ayrı duzların içindədirsə və biz onları bir-birinə qarışdırıb kompleks gübrə almışıqsa, bu zaman bu da olur qarışıq gübrə. İndi biz misalları gələndə kompleksin hansı növünə aid olduğunu mən təbii ki, orada göstərəcəm, narahat olmayın. İndi isə mənşəyinə görə gəlirik. Mənşəyinə görə gübrələr iki yerə bölünür. Üzvi gübrələr və mineral gübrələr. Üzvi gübrələr nədir? Deyirik ki, quş zılıdır, peyindir, torfdur. Bunlar hamısı təbiətdən gəldiyi üçün onlar olur üzvi gübrələr. Əslində bu bitkilər də təbiətdən gəlir. Sadəcə üzvi, qeyri-üzvi birisiz, yəni ona görə fərqlənirlər. Mineral gübrələrdə isə biz bunların əksəriyyətini hal-hazırda zavodlarımızda alırıq, zavodlarımızda sintez edirik. Bu da olur mineral gübrələr. Aqreqat halına görə gübrələr bölünür bərk və maya halında. Maya halında gübrə soruşa bilərsiniz ki, necə olur? Olur, bəli, amoniak, amoniaklı su bunlar maya halında olan gübrələrdir. Bu şəkildə gübrələrin təsnifatını hamısını vermiş olduq. İndi isə gəlin gübrənin qidalılıq dəyərini aydınlaşdıraq. Gübrənin qidalılıq dəyəri nədir?
İlk öncə qeyd edək ki, bu üç cür hesablanır. Yəni azota görə ayrı cür hesablanır, fosfora görə ayrı cür və kaliuma görə də tamamilə ayrı cür hesablanır. İlk öncə azota görə hesablayaq. Deyir ki, azot elementi üçün hesablama qaydasına baxırıq. Azotun kütlə payına görə hesablayırıq. Fikir verirsinizmi? Azot elementi buradadır. Atom kütləsi azot vurulsun onun sayına. Necə sayına? Aydın deyilsə bura baxaq. Burada CO NH2 2 dəfədir. Fikir verirsinizmi? N 2 dəfədir. Yəni bu metersənin çölündə 2 varsa, deməli içərdəki azotdan 2 dənədir. Burada qeyri-adi bir şey yoxdur. Bütün bu molekulun içində neçə azot var? 2 dənə. Deməli bu N-in qiyməti 2-dir. Ona görə də 14-ü vurursunuz 2-yə. 14 nə idi? Azotun atom kütləsi idi. 14-ü 2-yə vurursunuz, bölürsünüz nəyə? Bütün bu birləşmənin molekul kütləsinə. Görə içərdə azotun kütlə payı nə qədər eləyir və azotun kütlə payı çıxır 46.6%. Azota görə belə tapılır. Yəni digərlərində belə deyil. Bunu başdan deyim. Məsələn, fosfor üçün tapanda difosfor pentoksidin kütlə payını hesablayırsınız. Şərtidir təbii ki, yeri gəlmişkən bu. Bu birləşmənin içində misal üçün difosfor pentoksid yoxdur. Amma qaydaya əsasən biz bunun içindən PKO5-in kütlə payını hesablamağa çalışırıq. PKO5-in molekul kütləsi bilirsiniz 142-dir. Bunun MR-i hesablanıb 252, bölünür bir-birinə vurulur 100-ə və 56.3% içərdə nə var? Deməli, PKO5 var. Bu da fosfor elementi üçün hesablama qaydası idi. Kalium üçün hesablayanda isə kalium oksidin kütlə payına baxırıq. Fikir verirsinizmi? Kalium oksidin kütləsini bölürük birləşmənin ümumi kütləsinə vururuq 100-ə və buradan da belə bir rəqəm çıxır. Ümumiləşdirsək, azota görə hesablayanda ümumiyyətlə azot atomlarına baxırsınız, neçə dənədirlərsə onların kütləsini ümumi kütləyə bölüb 100-ə vurursunuz. Fosfora görə hesablayanda PKO5-in kütləsini, yəni 142-ni bölürsünüz, molekulun kütləsinə vurursunuz 100-ə. Həmişə belədir. Kaliumda isə kalium oksidin kütləsini, yəni 94-ü bölürsünüz, ümumi kütləyə vurursunuz 100-ə. Burada rəqəmlər gördüyünüz kimi, yəni sabit qalır, amma burada isə azot atomunun sayına görə dəyişir. Azot atomunun sayını nə müəyyən eləyir? Bax buradakı indekslər. Yəni aşağıdakı indekslərə baxırsınız ki, görək birləşmənin içərisində nə qədər azot atomu mövcuddur. Davam edək. Azotlu gübrələrdən danışaq indi. Yeri gəlmişkən bu kompleks gübrələrin tiplərini də sizə burada göstərəcəm. Bir qədər səsimdə quruluq yarana bilər. Buna görə də üzr istəyirəm. Davam edək. Azot elementi bitkidə yaşıl kütlənin əmələ gəlməsi üçün vacibdir, qeyd edək. Yaşıl kütlə nədir? Ümumiyyətlə gövdədir, yarpaqlardır, cavan budaq hissələri deyirəm. Yəni gövdə deyəndə yaşlı gövdələri demirəm. Və bunların hamısının inkişafı üçün nə lazımdır? Azot lazımdır. Azotlu gübrələr necə əldə oluna bilər? Bura fikir verirsiniz, bir neçə reaksiyalar var. Bunlara özünüz baxın. Ümumi cəhəti mən göstərib keçəcəm. Fikir verin. Duzlara oksidlərlə təsir var. Fikir verirsinizmi? Duzlara bir-biri ilə təsir var. Fikir verirsiniz? Duzlara amoniakla təsir var. Turşulara amoniakla təsir var və yenə də amoniakla turşulara təsir var. Fikir verirsiniz? Bir bu xüsusidir. Fikir verirsinizsə? Burada dərsində xüsusi bir şey yoxdur. Əsas xassəli amoniakın turşu xassəli CO2 ilə reaksiyası gedir və CONH2 2 dəfə adlanan birləşmə əmələ gəlir. Bunun adı karbamiddir. Başqa hansı turşu adları var? Gəlin bura baxaq. Fikir verin, amonium nitrat, fikir verirsinizsə, natrium nitrat, kalsium nitrat, bunlar ilə bu şəkildə də gübrə adı kimi istifadə olunur, narahat olmayın. Amonium sulfat, fikir verirsiniz, amoniak, amofos, diamofos. Burada diamofosa fikir verin. Amofosun içində NH4 bir dənədir. Diamofosun içində 2 dənədir. Bunu belə yadda saxlayın. Və kalium şorası. İndi yadınızdadır mı gübrələrin təsnifatı? İndi kompleks gübrələri dedik ki, mürəkkəb və qarışığa bölürük. Məsələn, kompleks gübrədir mi bu? Kompleksdir. Niyə? Çünki içində həm kalium saxlayır, həm də azot saxlayır. Bəs yaxşı, bu qarışıqdır mı, yoxsa mürəkkəbdir mi? Təbii ki, mürəkkəbdir. Çünki qarışıq deyil. Qarışıq olması üçün tutaq ki, bir duz yazılmalı idi. Natrium nitrat plus başqa bir duz. Bu şəkildə yazılanlar da var, indi görəcəksiniz. Bu isə kompleks gübrədir və özü də mürəkkəb bir kompleks gübrədir. Yəni, qarışıq kompleks gübrə deyil. İki qida elementi saxladığı üçün kompleks gübrə sayılır və eyni bir molekulun içində saxladığı üçün həmin atomları, həm də sayılır nə? Bir mürəkkəb gübrə, yəni mürəkkəb kompleks gübrə, belə deyək. Burada başqa mürəkkəb kompleks gübrə var mı sizcə? Təbii ki, var. Azotla fosforu gördünüz mü? Gördünüz. Yenə də eyni molekulun içindədirlər. Bu da oldu mürəkkəb kompleks gübrə. Yenə də burada azot-fosfor mürəkkəb kompleks gübrədir. Bu mürəkkəb kompleks gübrə deyil, nə qədər mürəkkəb görünsə də, çünki burada cəmi
Bir dənə qida elementi var. Çünki bitki bunu istəyir. Azot istəyir. Davam edirik çox vaxt itirmədən. Burada fosforlu gübrələrimiz var. İndi onlardan danışaq. Fosfor elementi bitkidə reproduktiv orqanların inkişafı üçün lazımdır. Biz dedik bunu çiçəkdir, meyvədir, toxumdur, bunların inkişafı üçün fosfor lazımdır. İndi isə gəldik bura. Alınma üsulları, bu reaksiyalar baxırsınız yenə özünüz, amma ümumi cəhətdə fikir verin. Duzla turşunun reaksiyasıdır, fikir verirsinizsə duzla turşu, yenə də duzla turşu, əsasla turşunun reaksiyası var burada. Duzla turşunun reaksiyası yenə də var və burada nə var? Amoniakın turşularla reaksiyası var. Yenə də amoniakın turşularla reaksiyası burada da var. İndi gəldik, burada nə var? Gübrənin formulunu vermişik bu şəkildə. Bir də gübrənin adını vermişik. Burada bunu qeyd eləmək istəyirəm. Bu fosforit unu, sümük unu nədir? Əslində, bu həm fosforit ununun tərkibindədir. Kalsium 3PO4 iki dəfə. Həm də sümük unu. Bəli, ev heyvanlarının sümüklərini üyüdürlər və ondan gübrə hazırlayırlar. Heç də təcrübəli bir şey deyil. Burada nə var? Fikir verirsinizsə, sadə superfosfatdır bu. Burada isə 2 qat superfosfatdır. Fərqi nədən ibarətdir? Sadə superfosfatın içində kalsium sulfat var. Ballast deyirlər ona. Ballast, bəli. Amma 2 qat superfosfatın içində o yoxdur. Buna görə də bunlar fərqlənir. Presipitat var. Kalsium hidroortofosfatın su ilə kristal hidratıdır. Və amofos var. Fikir verirsinizsə, amonium fosfat. Diamofos var. NH4 iki dəfə HPO4. Və nitrofoska var. Bu nitrofoska niyə? Çünki nitrofoska azot, nitrofoska, yəni fosfor və kalium. İçində üçünü də saxladığı üçün buna nitrofoska adını vermişik. Və qeyd eləyək ki, bax, bu gübrə kompleks gübrələrin qarışıq növünə aiddir. Niyə? Fikir verin, içində azot da var, fosfor da var, hətta kalium da var. Amma fikir verin, kalium nə fosforla, nə də azotla eyni molekulun içində yerləşmir, ayrı yerləşir. Fikir verirsinizmə? Arada plus var. Və ona görə də bunu hesab edirik nə? Qarışıq kompleks gübrə. Məsələn, gəlin elə burada müqayisə edək. Yuxarıda fikir verin, azotla fosfor eyni molekulun içində idilər. Ona görə də bu olurdu mürəkkəb kompleks gübrə. Aşağıda isə bunlar ayrı-ayrı molekulların içindədir. Arada plus işarələri var. Ona görə də bu olur nə? Qarışıq kompleks gübrə. Bunları da fərqləndirək. Kaliumlu gübrələrə gəldik. Çox maraqlı gübrələrimiz var. Kalium elementi bitkiyə nə üçün lazımdır? Ehtiyat qida maddələrini, xüsusilə karbohidratları toplamaq üçün vacibdir. Gübrələrimiz var. Kalium xlor, silvin. Kalium xlor, natrium xlor olanda olur silvinit. Sonra kalium karbonat olanda olur potaş. Bu külün tərkibində olur yeri gəlmişkən. Ağac, kömür külü, həmçinin torfun külünün içində var potaş. Bir də kainit var. Maqnezium sulfat, kalium xlor plus su. Nə qədər böyük görünsə də bu bir sadə gübrədir. Niyə? Çünki cəmi bir dənə qida elementi var. O da nədir? Kaliumdur. Və belə formul böyük görünəndə özünüzü çaşdırmayın. Qida elementinə baxın. Hansı qida elementi var? Maqnezium qida elementidir mi? Xeyr. MPK. Bunları yada saxlayın. Azot, fosfor, kalium. Onları axtarıq. Beləliklə, mən düşünürəm ki, bu video çox burada bitdi, bəli. Quizi unutmayın, nəticənin 80%-dən aşağıdırsa qayıdın, videonu bir də izləyin. Bəyənməsəz də olar, paylaşmasaz da olar. Əsas odur ki, quiz işlənilsin. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çoxlarda görüşərik. Hələlik.